Şəxsi avtomobillərlə yaşayış yerini necə tərk etmək olar? Müvafiq indeks üzrə yaşayış yerini avtomobillə tərk edən vətəndaşlar şəxsiyyət vəsiqəsinin seriya nömrəsi ilə yanaşı, həm də nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanını da 8103-ə göndərməlidir. Mətbuat azın xəbərinə görə, təsdiq mesajı gəldikdən sonra vətəndaş şəxsi avtomobili ilə 2 saat müddətində yaşayış yerini tərk edə bilər. Qeyd edək ki, bugündən Bakı şəhərinin giriş və çıxışları istisna olmaqla, küçə və prospektlərdə quraşdırılmış xüsusi polis postları ləğv edilib. Bundan sonra şəhərdəki bütün qapalı məkanlarda vətəndaşlarımızın karantin rejimindən irəli gələn tələbələrə və xüsusi tibbi maskalardan istifadə etmələri və məsafə saxlamalarına diqqət yetiriləcəkdir. Küçə və prospektlərdə, eləcə də şəhər daxili məhəllələrdə piyada patrul nariyyatlarının sayı artırılması və video müşahidə kameraları ilə müəyyən olunmasına başlanılmışdır. Xatırladaq ki, daha əvvəl sui istifadə hallarının yol verilməsinin qarşısının alınması məqsədi ilə 8103 SMS icazı ilə bağlı məhdudiyyətlər tətbiq edilmişdir. Belə ki, müvafiq kod üzrə SMS icazənin gəlişi 15 dəqiqə müddətinə artırılmışdır. Bundan əlavə gün ərzində vətəndaşların müvafiq kodlardan yalnız 1 ilə 2 saatlıq yaşayış yerini tərk etməsinə icazə verilmişdir. Və sonda kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın.